Azərbaycan tarixi ilə bağlı mövzularımızı davam elətdiririk və vacibdir məsələ əsas odur ki, qədim dövrdə. Ola bilər ki, müəyyən bir təkrarlanma da olsun. Necə deyirlər, təkrar biliyin anasıdır. Biliklərimiz o qədər çaşdırıblar ki, o dövrlə bağlı təsəvvürümüzü. Ona görə də təkrar eləməyə də ehtiyac var ki, bir yolluq o bizim beynimizdə, şuurumuzda, dilimizdə, hər yerdə o məsələ özünün yerini tapsın, başqa bir deyək ki, məsələyə orada yer qalmasın. Çıxsın, hamının beynindən çıxsın o ki, ay media İran dillidir, ay media nədir? Ümumiyyətlə, gəlin demişəm, bir daha deyirəm. Media yox, maday. Bizi qərb müəllimləri media dedilər. Maday və yaxud da madadır. Və maday sülaləsinin hakimiyyətdə olduğu Azərbaycan dövləti. Bu şəkildə biz yanaşırıq. Bu günləri yenə də mən madaylarla, medialarla bağlı məsələni bir də qədər də konkretləşdirmək istəyirəm. Bu dövrdə Azərbaycan dövlətinin xarakterinin Türk dövləti olması ilə bağlı. Yəni, bu bizim yanaşmamızdır ki, sülalələrin adı ilə adlandırırıq, amma dövlət eradan əvvəl 3-cü minillikdən başlayaraq Azərbaycan dövləti adlanır. Eradan əvvəl təxminən 9, 8, 7-ci əsrlərə aid bu madayların, mediaların dövrüdür. Və burada mən istəyərdim ki, Məhəmməd Əmin Rəsulzadənin Əsrimizin Siyavuşu və yaxud da Çağımızın Siyavuşu əsərindəki fikrinə bir daha qayıdan və diqqətlə onu elə bil ki, cümlə bütöv yarım sizin üçün oxuyum ki, o məsələnin üzərində mən müəyyən gəlişmələri də eləyə bilim. Məhəmməd Əmin Rəsulzadə həmin əsərində, Əsrimizin Siyavuşu əsərində yazır. Bəzi mənbələrə, o cümlədən 19-cu əsr məşhur fransız şərqşünası François Lenormand'a istinad edərək göstərir Məhəmməd Əmin Rəsulzadə. Mediaların əski İranlılar olduqları haqqında fikir var idi. Onların kimliyi indiyənə qədər quşquludur, yəni şübhəlidir. Lakin Bisutun kitabəsindəki, tanıyırsınız, bilirsiniz nədir o mənbə, hamının istinad elədiyi, 1-ci Daranın vaxtında yazılmış qayaüstü bir kitabədir. Bisutun kitabəsindəki 3-cü daşın media dilində yazıldığı düşünülürdü. Bunu Məhəmməd Əmin Rəsulzadə deyir. Sonra Asturcanın gəlişməsi, yəni inkişafı, öyrənilməsi, Mixi yazısının oxunmasında uğurlar bunun Turan dillərindən biri olduğuna şübhə, yəni quşqu deyir orada, o dövr Azərbaycan türkçəsindən, şübhə qoymadı. Yəni Bisutun üzərindəki yazının Turan dillərindən birində, Turan türk dilləri eyni mənada işlənir. Bunu Məhəmməd Əmin Rəsulzadə deyir. Astur dili bizə Astur-Babir uyğarları ifadəsi işlədir orada, o dövr Azərbaycan türkçəsində sivilizasiyasının mənasını verir. Sivilizasiyasının qurucuları olan daha əski ellərdən danışdı. Yəni, bax, bu Astur dilinin bu şəkildə öyrənilməsi. Şumerlərin Turanlı olduqlarını göstərən bu bəlgələr, yəni sənədlər, faktlar, media yönündə də yeni baxışlara nədən oldu, yəni səbəb oldu. Fransız alimlərindən, Məhəmməd Əmin Rəsulzadə Fransız alimlərindən müraciət edir. Lenormand çap etdirdiyi əsərində medianı Turan mediası adlandırır. Buradakı ellərin türk olduqlarını belə deyir. Bu məlumat, indi qayıdaraq bir də onun üzərindən mən özüm qaldım. Yəni, bu Məhəmməd Əmin Rəsulzadənin Əsrimizin Siyavuşu əsərindəki dediyi fikirləri göstərirəm ki, aydın şəkildə tanınmış 19-cu əsrin ikinci yarısında Fransada şərqşünaslığın əsasını qoyanlardan biri, ən böyük müəlliflərindən biri François Lenormand'a istinad edir və göstərir ki, deyilirdi ki, bu güya başqa irqə aiddir medianın əhalisi, Turan türk əhalisidir. Yəni, bunu Lenormand'a istinad edərək Məhəmməd Əmin Rəsulzadə deyir.